Yunanistan, Misir, Fransa, Birleşmiş Ərəb Əmirlikləri və Cənubi Kipr, Şərqi Aralıq dənizində birgə hərbi təlimlər həyata keçiriblər. Biqaz redaktor Azad istinadən xəbər verir ki, təlimlərdə dəniz və hava qüvvələrinə aid gəmilər, döyüş təyyarələri və digər hərbi avadanlıqlar sınanılıb. Misir Baş Qərargahının sözcüsü Twitter hesabında Medusa 10 adı verilən hərbi təlimlərdən maraqlı fotolar paylaşıb. Yunanistan Baş Qərargah rəisi Konstantinos Florosta təlimlərlə bağlı tweet paylaşıb. Twitter mesajının son cümləsi diqqət çəkib. O, Türkiyəni birbaşa hədəf alaraq Şərqi Aralıq dənizindəki təhlükəsizlik və sabitliyə güclü bir mesaj deyə bildirib.